Təbii ki, aktual hesab olunmalıdır. Çünki Azərbaycan parlamenti fəaliyyəti qənaətbəxş deyil. Azərbaycan parlamenti xalqın iradəsi ilə formalaşmayıb. Ona görə də bu parlament buraxılaraq yeni parlament formalaşdırılmalıdır. Eyni zamanda ilin əvvəlində, yəni apreldə keçirilən prezident seçkilərindən sonra insanlarda bir qədər yenilənmə, belə deyək ki, dəyişiklik gözləntiləri artmağa başladı. Amma çox təəssüflər olsun ki, bəzi nazirlərin dəyişməsiylə bu gözləntilər öz effektini vermədi və nəticə itibarilə heç nə dəyişmədi. Faktiki olaraq ölkədə böhran daha da pisləşdi. Halbuki insanlar, cəmiyyət bir qədər fərqli düşünürdü. Və parlament seçkiləri də ölkədə gedən proseslər adekvat olardı. Yəni, bilirsiniz ki, ölkədə artıq siyasi qütbləşmə getdikcə dərinləşməkdədir. Ölkədə gərginlik var, ölkədə həm iqtisadi, həm siyasi böhran dərinləşir. Bunun da yolu ancaq parlament seçkilərindən keçər, demokratik bir seçkidən keçir ki, cəmiyyətdə o balans formalaşdırılsın. Və siz özünüz gördünüz ki, kabinet, yeni kabinetin özü də ölkədəki islahatlara, islahat tələbatına cavab verə bilmədi. Hətta biz çox azınacaqlı bir vəziyyətlərlə üzləşdik. Ta ki, enerji problemi yarandı, ölkənin enerji sektoru çöktü və yaxud da ardınca Gəncədə xoşa gəlməz qarşı durma yarandı. Yəni, bu radikallaşmanın siqnalları idi və yaxud da bu ölkədəki böhranın siqnalları idi və Azərbaycan hakimiyyəti də buna adekvat cavab verməlidir. Mən hesab edirəm ki, tezliklə ölkədə parlament seçkiləri keçirilməlidir ki, həm cəmiyyətdəki o gərginlik azalsın, həm rəqabət mühit yaralsın, həm də ölkədəki əsas güc icra qurulundan azad olunsun. Yəni, bilirsiniz ki, bugün elə bir vəziyyət ki, Azərbaycanda prezidentin üsul idarəsi olduğuna bütün yük, bütün məsuliyyət prezidentin üzərinə düşür və bu da təbii ki, bu boyda problemləri, bu boyda prosesləri çəkmək və özündən aparmaq iqtidarındadır. Ona görə də hesab edirəm ki, parlament seçkilərinə ehtiyac var. Eyni zamanda parlamentin özü də yaratılmaz fəaliyyətdədir artıq. Belə deyək ki, hətta əksəriyyəti məsuliyyətsiz çıxışlarla, məsuliyyətsiz bəyanatlarla, insanların əsəblərlə sanki oynamaqdadır. Bu isə getdikcə parlamentə inamı daha da sarsıldı, getdikcə Azərbaycan iqtidarına nifrəti dərinləşdirib, buna yol vermək olmaz. Ona görə də hər bir şeyin vaxtında tədbiri görülməlidir. Azərbaycan iqtidarı parlament seçkilərinə gedərsə, bu çox belə deyək ki, nikbin, çox belə düşünülmüş bir addım olardı. Həm özlərini xilas edərdilər, həm Azərbaycan xalqını xilas edərdilər. Bilirsiniz, nə qədər ki, ölkədə demokratik seçki olmuyor, nə qədər ki, xalqın iradəsi, xalqın səsi həll edici olmuyor, həmin vaxta qədər bu kimi şübhələr olacaq, bu kimi deyiqodlar, bu kimi söz-söhbətlər çıxacaq. Çünki həqiqətən də biz parlamentimizin tərkibinə baxsaq, doğrudan da o söz-söhbətlər üçün, o şübhələr üçün əsaslar yaranır. Lakin mən heç də o fikirdə deyiləm ki, ölkədə demokratik seçki keçirilmək imkanı yoxdur. Əgər Azərbaycanın iradəsi olarsa, Azərbaycan iqtidarının xüsusən də iradəsi olarsa, ölkədə demokratik bir seçki keçirilər, bu özü üçün də bir qiymətləndirmə olardı. Çünki cəmiyyətdəki siyasi qüvvələrin balansını öyrənə bilər, siyasi qüvvələrin gücünü öyrənmək imkanı da qazana bilərdi. Onsuz da Azərbaycanda parlament heç nəyi həll eləmir. Azərbaycan prezident üsulu idarəsi olan bir ölkədir. Belə deyək ki, hakimiyyətin əsas aparıcı qolu prezident institutudur. Ona görə də parlamentin cəmiyyətdə o qədər rolu yoxdur ki, eyni zamanda Azərbaycanda indiyə qədər seçkilər demokratik olmadığından və orada təmsil olunan nümayəndələr də prezident aparatının siyasi əsasında mandat aldığından cəmiyyətdə parlamentə də etimad yoxdur, inam yoxdur, açıq deyək ki.
Və siz adi bir primitiv bir misal çəkə bilərəm. Ta ki, hər hansı bir vətəndaşın hər hansı bir xırda bir şikayəti olursa, onu öz belə deyək ki, deputatına da deyə bilər. Amma siz görürsünüz, hər hansı bir xırda bir məsələnin həlli üçün də prezidentə müraciət olunur. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşı parlamentə inanmır. Ona görə də hətta məhkəmələrinə inanmır, parlamentə inanmır. Ona görə də nicat yolu kimi, öz problemlərin həlli yolu kimi prezidenti görürlər. Bu baxımdan da o şübhələr qalmamaq üçün ölkədə demokratik seçkilər keçirilməlidir. Hakimiyyətin qanunverici qolu xalqın iradəsi əsasında formalaşmalıdır. İkincisi də o dediyiniz məsələ ilə bağlı, mən o düşüncədə deyiləm və mitingin də əhəmiyyətdən mitingin də keçirir, onun effektinə də kölgə salacaq fikrim yoxdur. Hər halda hər kəsin özünün müxtəlif fikirləri ola bilər, öz yanaşması ola bilər. Təbii ki, burada bizi qani etməyən fikirlər də ola bilər, qani edən fikirlər də ola bilər. Düşünürəm ki, parlament siyasi mübarizə məkanı kimi artıq onun meydanı verilməlidir.